Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Bu gün sizlərə çox gözəl bir ərazidə yerləşən kupçalı, 4 otaqlı, çox gözəl bir həyət evimizi təqdim edirəm. Gəlin dəyərli izləyicilərimiz, ilk öncə sizləri həyətyanı sahə ilə tanış edim, sonra evin daxili hissəsi ilə tanış edəcəm. Deməli, həyətə daxil olduqda belə bir iki maşınlıq tam daşla üzlənmiş həyətyanı sahəsi, həyətində belə bir üzüm tənəyi, talvar düzəldilib. Burada belə bir gözəl besetkası, baxın belə bir gözəl besetkası var. Əlavə avadanlığı üçün yığmaq üçün yeri, həyətdə əlavə olaraq sanitar qovşağı, yerləşmə yeri hardadır? Yəni bugünkü gündə bu ərazidə ev tapmaq çox çətindir. Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksinin tam yaxınlığında. Kupçalı, məktəbə, parka, bağçaya, dayanacağa, əyləncə ticarət mərkəzlərinə yaxın çox gözəl sizlərə həyət evimizi təqdim edirəm. Ev sahibi çox gözəl bir şərait düzəldib burada. Və qiymət də elə bir qiymətdir ki, bu ərazidə belə ev tapmaq, bu qiymətə yaşayışlı ev tapmaq çox çətindir. Həyətdə kiçik də olsa belə bir gözəl bağ sahəsi düzəldilib. Evin yanına arxasına keçmə yolu qoşadaşdır, mərtəbə arası monolit betondur. Kommunal xətləri hamısı 24 saat fasiləsiz daimidir. Kanalizasiyası isə mərkəzidir. Baxın, evə daxil olduqda burada belə bir giriş hissəsi vardır ki, qardırob üçün ayrılmış giriş hissəsi, otaqlar dəhliz vasitəsilə paylanılır. İllərin oturuşmuş bir evidir, çox gözəl bir yerdə yerləşir. Yəni bugünkü gündə yaşayış üçün bütün şəraitlə zəngin olan bir yerdədir. Koridor, mətbəx, sanuzel hissəsi istipoldur. Əşyalı halda da ala bilərsiniz bu evi. Yəni qiymətdə razılaşmaq mümkündür. Hal-hazırdakı qiymət 125 min manat start qiymətdir. Gələrsiniz inşallah evə baxarsınız, ev sahibi ilə danışarsınız, yəqin ki qiymətdə razılaşar. Stil sistemi kombidir. Yəni alan şəxs heç bir xətt çəkməyəcək, illərin oturuşmuş bir evidir. Hər bir şəraiti var. Həyətyanı sahəsi, yerləşmə yeri, tikilişi, təmiri göz qabağında çox gözəl bir ərazidədir. Yəni bu ərazidə nəinki ev, torpaq tapmaq qeyri-mümkündür. Və qalxaq ikinci mərtəbədəki otaqlarla sizləri tanış edək. İkinci mərtəbəyə qalxdıqda isə bizdə yerləşir yataq otaqları. Bura evimizin birinci böyük yataq otağıdır. Pəncərələrin hamısının qarşısı açıqdır, otaqları genişdir, mərtəbə arası monolit betondur. Bura evimizin digər növbəti otağıdır. Gördüyünüz kimi çox gözəl, çox səliqəli bir evdir. Və mən sizə buradan evin harda yerləşməyini göstərim ki, baxın tam Qurtuluş 93-ün yaxınlığındadır. Qurtuluşun həyətindən, parkdan, məktəbdən cəmi 2 dəqiqəlik məsafədədir. Yaşayış üçün ən gözəl, ən ideal yerlərin birindədir. Bura isə sonuncu kiçik yataq otağıdır, detski yataq otağıdır. Buranı qardırob otağı kimi də istifadə edə bilərsiniz. Evin damına çıxış, eyni zamanda internetinə kimi var və burada da balkon hissəsinə çıxışdır. Ətrafda tam yaşayış olan çox gözəl bir yerdir və ikinci mərtəbədə olan sanitar qovşağı. Dəyərli izləyicilərimiz, buyurub zəng edib əlavə məlumat üçün zəng vurub maraqlana bilərsiniz. Evimizin qiyməti 125 min manatdır.